Altaylara, qondarma Ermənistan xalqına, Azərbaycan torpaqlarında oğullarını itirən hay analara mənim müraciətim. Hay anası, oğlunun tabudunu qarşıla. Sən dəhşətdən qışqırırsan, uşağın artıq yoxdur. Sənin ərin, oğlunun atası, Azərbaycanlı türk ananın qucağından körpəsini qoparıb və onun gözləri qarşısında ikiyə böldü. Hay anası, bu bədbaxt qadının yaşadığı dəhşəti təsəvvür edirsənmi? Sən hay anası, sənin ərin və sənin oğlun hamınız bunun cəzasız qalacağını heç düşünürdünüz? Sən ürəyini parçalayan ağrıdan qışqırırsan. Bəs sənin dərdin göz qarşısında uşağını diri-diri yandırılan ananın dərdi ilə müqayisədə nədir ki? Sən gücsüzlükdən qışqırırsan. Bəs sənin gücsüzlüyün spidakda boruya salınıb betonla hördürülən uşaqlar anasının gücsüzlüyü ilə müqayisədə nədir ki? Hay anası, sən ağlayırsan. Bəs sənin göz yaşların nədir ki? Əgər göz qabağında hay terrorçular az yaşlı qızını zorradılar. Dəhşət və kədərdən az qala ağlını itirmiş ananın göz yaşlarını mən silə bilməmişdi. Bugün sənin evində olan o bədbəxtliyi, o kədəri sən özün yaradıbsan sən, hay anası. Mənim xalqım ana südü ilə məhəbbəti, dürüstlüyü, vətənpərvərliyi ilə rəğbət və qürur qazanıb. Sənin xalqın isə ana südü ilə nifrət, alçaqlıq, xəyanət, qəzəbi və şöhrət pərvərliyi alıb. Bugün Azərbaycan türk anası da ağlayır. Amma onda oğluna görə qürur göz yaşlarıdır. Torpağını, xalqını, ailəsini müdafiə etmək üçün ayağa qalxmışdır. O, arzusu olan sevdiyi oğlunu geri dönməz şəkildə itirdi. Amma bu Azərbaycan xalqının gələcəyi naminədir. Hay anası, bəs sən niyə ağlayırsan? Heç vaxt sizə aid olmamış və heç vaxtda sizə aid olmayacaq torpaq uğrunda oğlunu itirdin. Bax və gör, axı bu nəcib torpaq bizim Azərbaycan türkünə böyük alimlər, şairlər, mühəndislər və bəstəkarlar bəxş etdi. Bizim gözəl Qarabağ xalçalarımız bu torpaqlarda toxunub. Əzəmətli Qarabağ atları bu torpaqlarda çarpırdılar. Baxmayaraq ki, siz Hindistandan gəlmiş qaraçılar bu çiçəklənən torpağı, şəhərləri, kəndləri dağıntılara, xarabalıqlara çevirdiniz. Bilirsiniz niyə? Çünki mənim müqəddəs torpağım sizi qəbul etmədi. O sizi rədd etdi. Siz isə mənim torpağımı öldürməklə, yandırmaqla, zorlamaqla, qarət etməklə bunun qisasını almağa çalışdınız. Siz ona yapışmadınız, kök sala bilmədiniz. Bu müqəddəs torpaqda, odlar yurdunda siz yatsınız. Siz bizim torpaqlarımızda Qarabağ olduğunuzla lövğələnirdiniz. Görün sizlər kimsiniz? Yalancı, aciz və qorxaqsınız. Yalnız qocalar, uşaqlar və qadınlar, qatilləri, quldurlar, təcavüzkarlar və vəşi qaraçılarsınız. Ona görə də hay anası, otur və bir də yaxşı, yaxşı
fikirləş. Düşdüyün bu vəziyyəti davam etmək dəyərmi? Həqiqətən də uşağını bu yolda həyatını məhv etməyə dəyərdimi? Hansı ki sizə aid olmayan və heç vaxt sizə aid olmayacaq xəyallara görə sənin ana fəryadın minlərcə Azərbaycan türk analarının fəryadın yanında heç nədir? Keçmişdə nə əkmişdinizsə, onu da biçdiniz. Özünə gəl, hay anası, bəlkə də bu sizin son yeganə şansınızdır. Əgər bu barədə düşünməyibsinizsə, heç olmasa indi düşünün və 44 günlük müharibədə ordumuzda olan oğullarımızın sizə verdiyi dərsi bir anlıq da olsa unutmayın. Yer üzərindən bir dəfəlik yox olmaq istəmirsinizsə, uşaqlarınızı və özünüzü xilas edin. Hələ də geç deyil.